Əhməd Cavadın yarası demək qismən tanış olmuşuq. Siz aşağı sinsiniz, ona görə Əhməd Cavadın yarısını sizə az məlumdur. Onların sinirdə Allah gözük, Əhməd Cavad haqqında genç məlumdur. Amma hər biriniz Əhməd Cavad deyilsə, birinci növbədə yadınıza nə düşür? Azərbaycanın dövlət dini. Hər gün siz səhərsə, toplanışda, səhər qəddində Əhməd Cavadın dövlət qazdığı dövlət dini oxuyursunuz. Hər birimizin qəlbində də Əhməd Cavada görüş sevgi duyursunuz. Əhməd Cavadın bu yeri biz 37 yılında